ümummilli lider Heydər Əliyevin əsasını qoyduğu ekoloji siyasət onunla ilgili davamçısı Prezident İlham Əliyev tərəfindən də uğurla davam etdirilərək ölkəmizdə ətraf mühitin mühafizəsi və ekoloji təmizliyin təmin edilməsi istiqamətində ardıcıl tədbirlər həyata keçirilir. Elə bunun bariz nümunəsi olaraq Sumqayıt bulvarını göstərmək olar. Bugün ölkəmizdə həyata keçirilən sosial-iqtisadi layihələrin tərkib hissələrindən biri də yeni istirahət güşələrinin park və xiyabanların yaradılmasıdır. Son dövrlərdə Prezident İlham Əliyevin tapşırığına əsasən Bakı ilə yanaşı bütün şəhər və rayonlarında yeni parkların, xiyabanların, istirahət güşələrinin yaradılması mövcudlarının isə əsaslı şəkildə yenidən qurulması istiqamətində olduqca mühüm layihələr icra edilir. Bu məsələyə Sumqayıtda da xüsusi diqqətlə yanaşılır. Burada həmin istiqamətdə reallaşdırılan ən mühüm layihələrdən biri də Sumqayıtda dənizkənarı bulvarın və şəhər çimərliyinin yaradılmasıdır. Kompleksdəki şərait sübut edir ki, Azərbaycan dövləti vətəndaşların istirahətlərini mənalı təşkil etmək, asudə vaxtlarını səmərəli keçirmək üçün bütün zəruri adımları atır. Bu sosial layihələrin ardıcıl və məqsəd yönlü şəkildə həyata keçirildiyini nümayiş etdirir. Xəzərin sahilindəki bu kompleks, Sumqayıt şəhərinin simasının daha da gözəlləşdirilməsi baxımından olduqca əhəmiyyətlidir. Bu cür layihələrin icrası bir daha sübut edir ki, Sumqayıtın abadlaşdırılması istiqamətində görülən işlər davamlıdır. Onlar yüksək keyfiyyətlə və vaxtında yerinə yetirilir. Bir sözlə, müasir üslubda, orijinal dizaynda yaradılan həmin istirahət məkanı Sumqayıtın görməli yerlərinə daha bir ünvanın da əlavə edilməsi deməkdir. Xəzər dənizinin sahili boyunca 5,2 kilometr uzunluğu olan bulvar kompleksinin ümumi sahəsi 150 hektardır və dəniz kənarı parkı həm ərazisinə, həm də landşafına görə ölkəmizdə mövcud olan əksər parklardan seçilir. Bu parkın çimərliyə birbaşa çıxışının olması onu digər bulvarlardan fərqləndirir. Çimərlik zonasında şəhər sakinlərinin və qonaqlarının istirahəti üçün zəruri şərait var. Lalə Əliyeva, Şəmsdan Fikrətli, Elbrus İsmayılov, Dünya TV.